Salyana səfər zamanı infrastruktur layihələrinin sürətləndirilməsi ilə bağlı verdiyi tapşırıq uğurla icra olunur. Yeni inzibati binalar, təhsil və səhiyyə ocaqları tikilir. Salyanda infrastruktur layihələr, abadlı quruculuq işləri şəhərlə yanaşı kənd və qəsəbələri də əhatə edir. Hazırda Salyan şəhərinin 6, o cümlədən Səməd Vurğun, Xəlil Rıza, Ulu Türk və Təbriz Xəlilbəyli küçələrində yenidən qurma işləri gedir. İstinad divarları mozaik daşlarla üzlənib, səkiyə tamit piltələr döşənilir. Yağış və qurun sularının ötürülməsi üçün 3 kilometr uzunluğunda arx çəkilib. Şəhərin 5 çox mərtəbəli yaşayış binasının dam örtüyü dəyişdirilir. Yaxın vaxtlarda fasad hissəsinin müasir üslubda qurulmasına da başlanılacaq. Yollar abadlaşdırılır, küçələr, səkilər, yaşayış binaları, inzibati binalar tamamilə görkəmini dəyişir. Bütün bunlar hörmətli prezidentimizin rayon əhalisinə olan qayğı və diqqətinin nəticəsidir. Rayonumuzun siması dəyişibdir. Küçələr işıqlandırılır, asfalt yollar çəkilir, binalar abadlaşdırılır, təzə tikinti və quruculuq işləri görülür. Salyan sakinləri sevinirlər ki, yeni, müasir Salyan şəhəri yaranır. Mövcud binaların yenidən qurulması ilə yanaşı yerlərinin tikintisi də diqqət mərkəzindədir. Hazırda Heydər Əliyev Mərkəzi və rayon icra hakimiyyətinin yeni inzibati binalarının inşası davam etdirilir. Rayonda fəaliyyət göstərən iki regional müəssisə üçün inzibati bina tikilir. Maliyyə və telekommunikasiya qovşaqlarının binalara əsaslı təmir olunub. İki xəstəxana və məktəb binaları da yeni tikililər sırasındadır. Bununla yanaşı küçə və prospektlər də, o cümlədən Ələt Astara magistralının Salyan şəhəri ərazisindən keçən hissəsinin hər iki tərəfində 30 min zeytun ağacı əkilib, yeni yaşıllıq zolaqları salınıb. Rüqəyə Nəcəfova, Sahəddin Hüseynov, Sücəddin Əliyev, Xəbərlər.